Salam hörmətli izləyicilər. Video keçməzdən əvvəl kanala keçib abunə olmağı, like atıp şərh yazmağı unutmayın. Bu gözəl həyət evi Zabrat Məmməd yolunda yerləşir. 2 sotda yerdən 16 daş kürsülü, 4 otaqlı, qoşadaşla inşa olunmuş super həyət evi dostlar. Belə göstərim sizə. Evin çöldən xarici görünüşüdür. Həyətidir. Həyətinə rahat 2 maşın, 3 maşın daxil olur. Əlbəttə ki, qarajı da var. Ətrafına fırlanmaq mümkündür. Həyətində belə gözəl sanitar qovşağı var. Kombisi işlək vəziyyətdədir. Dostlar, evimiz tam əşyalı şəkildə satılır. Əlavə olaraq da evin 2 dənə obyekti də var. Göstərəcəm hamısını sizə. Bu da bir dənə də sanitar qovşağı var. Belə. Bu birinci obyektidir. Bu ikinci obyektidir. Obyektlərin hər ikisində də sanitar qovşağı var. Gördüyünüz kimi göstərdim. Bu da ikinci obyektin sanitar qovşağı tərəfdir. Belə burada bir otaq və sanitar qovşağı. Dostlar, evin yaşayış sahəsi 180 kvadratdır. Qaz, su, işıq daimidir. Tam əşyalı şəkildə satılır. Gördüyünüz bütün əşyalar evin üzərində təhvil veriləcək. Keçirik evin içərisinə. Bu evin həyətini bir göstərim sizə. Evin dəhlizidir. Qeyd etdiyim kimi tam əşyalı şəkildə satılır dostlar. Bu evin mətbəxidir. Gir yaşa evdir dostlar. İkinci otağıdır evin. Evin sanitar qovşağıdır. Bəli dostlar, bu da evin qonaq otağı. Evin sənədi paket kupçadır dostlar. Evin qiyməti isə 148 min manatdır. Real alıcılara qiymətdə endirim olunacaq. Diqqətiniz üçün çox sağ olun.